Var. Bu xəstələrə həyatda qalmaları üçün mütəmadi olaraq qan verilməlidir. Belə şəxslərə yardım etmək məqsədi ilə bugün Bakıda qan vermə aksiyası keçirilib. Bir damla qan qutarılan bir can adlı qan vermə aksiyası talasemiya xəstəliyindən əziyyət çəkən uşaqlara və bədbəxt hadisələr nəticəsində xəsarət almış insanlara təmənnasız yardım etmək məqsədi ilə təşkil olunub. Ulduz Şokolad Fabrikinin təşkil etdiyi könüllü aksiyada 300-ə yaxın şirkət əməkdaşı iştirak edib. Məqsəd talasemiya xəstəliyindən əziyyət çəkən xəstələr, uşaqlara və eyni zamanda bədbəxt hadisələr nəticəsində xəsarət almış insanlara yardım etmək məqsədi daşıyır. Mərkəzi Qan Bankının həkim heyətinin dəstəyi ilə həyata keçirilən qan vermə aksiyası şirkətimizin əməkdaşları tərəfindən, Ulduz Şokolad Fabrikinin işçiləri tərəfindən böyük sevinclə və fərəh hissi ilə qarşılanmışdır. Aksiya Mərkəzi Qan Bankının həkim heyətinin müşayiəti ilə həyata keçirilib. Talasemiya dünyada ən çox rast gəlinən tək gen pozğunluğu xəstəliyidir. Və sonda Xəzər Televiziyası yeni bir layihə